insanlıq. Şəkillərimi qabağıma tökərək baxıb özümə bir sual verməm. Nazim, sən nələr görmədin? Hansı yollardan keçmədin? Özümə cavab verirəm. Mən həyatın asan tərəfini seçmədim. Küləkli yollarından keçdim. Daşlı zığırlarında addımladım. Bəzən yıxıldım, bəzən yaralandım, amma heç vaxt dayanmadım. Ailəmi qorumaq lazım gələndə ürəyimi sipər etdim. Mənim yerim bəzən yüksək oldu, amma özümü heç vaxt yüksəklikdə görmədim. Balaca ilə balaca oldum, böyüklə böyük oldum, qoca ilə qoca oldum, uşaqla uşaq oldum. Çünki insanın böyüklüyü tutduğu vəzifədə yox, ürəyində ölçülür. Mən çox şey gördüm, haqsızlıqları gördüm, ədalətsizlikləri gördüm, nankorluqları gördüm, yaxşılığın qarşısında da şatanları da gördüm. Amma bəzən sustum. Çünki hər həqiqət deyilən zaman dəyər qazanmır. Bəzi həqiqətlər zamanın öz dilində danışır. Gördüklərimin çoxunu görməməzliyə vurdum, qırılan ürəklərimi gizlətdim. Daxilimdə qopan fırtınaları təbəssümün arxasında saxladım. Bəzən özümə sual verirəm. Nazim, bu qədər yükü necə daşıdın? Bilmirəm. Bəlkə də insan sevdikləri üçün düşündüyündən daha güclü olur. Bəlkə də ürək inandığı yolda yorulmağı unudur. Bu gözlər çox şey görüb, bu baxışlar çox insan tanıyıb, bu ürək çox sirri saxlayıb. Amma hələ də içimdə insanlara inanmaq istəyən bir Nazim yaşayır. Hələ də yaxşılığın qalib gələcəyinə inanan bir Nazim. Hələ də bir insanın həyatına işıq olmaq istəyən bir Nazim. Bəzən öz içimə baxanda özümdə heyrət edirəm. Görəsən bu ürəyə nə qədər insan, nə qədər hadisə, nə qədər sevinç, nə qədər kədər sığıb, onda böyük şairin misraları yadıma düşür. Mən bu cahana sığmazam. Bəlkə də həqiqətən insanın ölçüsü boyu ilə deyil, içində daşıdığı dünya ilə ölçülür. Bugün geriyə baxanda nə var dövlətimlə, nə vəzifəmlə, nə də adımla fəxr edirəm. Mənim ən böyük sərvətim geridə qoyduğum izlərdir, toxunduğum həyatdır, ümid verdiyim insanlardır. Və bu uzun yolun sonunda özümə yalnız bir söz deyirəm. Nazim, sən hər şeyə rəğmən insan qalmağı bacardın. Demək, hələ də insanlığı yaşadan insanlar var. Vay o günə ki bəxtiyar demişkən, qorxuram dünyada bir zaman gələ, İnsanlar yaşaya, insanlıq ölə.